Avropa Parlamentinin bu ilki Saxarov mükafatı həbsdə olan Uyğur dissident ziyalı İlham Tohtiyə verilib. Parlamentdə keçirilən mərasimdə mükafat İlham Tohtinin qızı Cövhər Tohtiyə təqdim edilib. I don't know where my father is. 2017 was the last time. Atamın harda olduğunu bilmirəm. Ailəmə sonuncu dəfə 2017-ci ildə atam haqqında məlumat verilib. Həmin vaxt o Urumçi həbsxanasında saxlanılırdı. 2013-cü ildə Pekin hava limanında ayrıldığımızdan bəri atamı görməmişəm. Biz atamın ziyarətçi alim kimi dəvət olunduğu Indiana Universitetinə gedirdik. Təəssüf ki, o heç vaxt ABŞ-a gedə bilmədi. He never made it to the US. İlham Tohti həbsindən əvvəl Pekin hökumətinin Uyğurlara qarşı apardığı təqib siyasətini tənqid edən mövqe ilə seçilib. Uyğurların pozulan hüquqlarının bərpası üçün çalışıb. 2014-cü ildə separatçılıq ittihamları ilə ömürlük həbs cəzasına məhkum edilib. Avropa Parlamentinin prezidenti David Sassoli çıxışında İlham Tohtinin sülh və qarşılıqlı anlaşma üçün apardığı mübarizədən bəhs edib və onun təcili, qeyd şərtsiz azadlığa buraxılmasına çağırıb. Chiede la sua liberazione immediata e incondizionata. Rusiyalı alim və dissident Andrey Saxarovun adını daşıyan Saxarov mükafatı 1988-ci ildən bəri hər il Avropa Parlamenti tərəfindən insan haqlarını müdafiə edən şəxslərə və ya təşkilatlara verilir. Emil Bağrov, Amerikanın səsi üçün.